AFFA İntizam Komitəsi 2-ci Liga komandası Göygölə texniki məğlubiyyət verib. Buna səbəb Şəki City ilə 9-cu turun maçının 83-cü dəqiqəsində şəxsiyyəti müəyyən olunmamış insanların meydana çıxaraq hakimlərə fiziki təzir göstərməsi olub. Referinin yarımçıq dayandırdığı qarşılaşmaya görə Göygöl 0-3 hesablı texniki məğlubiyyətlə üzləşib. 500 manat cərimələnən klub liqanın növbəti ev oyununu da azərkeşsiz keçirməli olacaq. Komandanın baş məşqçisi Araz Mansurov köməkçi hakimə fiziki təzyiq göstərib və təhqir edib. Sonra meydana çıxaraq eyni əməlləri baş hakimə qarşı da davam etdirib. Buna görə Araz Mansurov 10 oyun diskalifikasiya edilib. Bu, həmçinin klubun 2000 manat cərimələnməsi ilə nəticələnib. Bundan başqa Göygöldən Ülvi Cəlilov, Vüqar Əşrəfli və Nicat Əmirxanov qırmızı vərəqə aldıqları üçün bir oyun cəzalandırılıb. Qarşılaşmada Göygöl azərkeşləri tərəfindən kütləvi şəkildə qeyri-etik ifadələr səsləndirildiyi üçün kluba xəbərdarlıq edilib.